Qusar Dövlət Ləzgi Dram Teatrı məktəblərdə səyyar tamaşalarla çıxış edir. Onların növbəti səfəri rayonun Aşağı İmanqulu kənd kənd tam orta məktəbində keçirilib. Təhsil ocağında uşaqlar üçün nəzərdə tutulan İskəndər Coşqunun çal oyuna tamaşası səhnələşdirilib. Mən bu səhnədə Dovşan rolunu çox bəyəndim və yenə gəlib baxmaq istərdim. Mən bu səhnədə canavar rolunu çox bəyəndim və çox maraqlı gülməli idi və bu səhnəciyini yenə gəlməyini istərdim. Rejissor Laləzər Hüseynovanın quruluş verdiyi tamaşada müxtəlif heyvanların dili ilə hiləyə, yalana nifrət, etibara, sevgiyə rəğbət aşılanır. Və balaca tamaşaçıları dostluqda möhkəm olmağa, hər bir işdə düz olmağa, əməyə, zəhmətə, hörmətlə yanaşmağa çağırır. Tamaşa əsasən uşaqlara dərs mövzusu kimi qeydə almışdır. Yəni ki, yalan danışmaq olmaz, aldatmaq olmaz, yaxşılıq eləmək lazımdır. Yəni bu mövzuda da əsasən uşaq tamaşasıdır. Ən əsasən məktəblərə gedirik, məktəbləri gəzirik. Məncə öz fikrimizi, uşaqlara dərsimizi çatdıra bilirik. Qusar Dövlət Ləzgi Dram Teatrı çal oyuna tamaşası ilə rayonun 20 orta məktəbində çıxış edib. Kollektiv səyyar tamaşalarını Ucqar Dağ kəndlərində yerləşən təhsil ocaqlarına səhnələşdirməyi planlaşdırır. İlahə Məmmədova, İlmar Nəbiyev, Qusar.